Bakıda dəhşətli qətl hadisəsi baş verib. Kişi öz həyat yoldaşının sevgilisini öldürdü, iki nəfəri isə bıçaqladı. Arvadını xəyanətdə ittiham etdi, bir nəfəri öldürüb, iki nəfəri bıçaqladı. Hadisə Suraxanı rayonu Bülbülə qəsəbəsi 3-cü Mədən küçəsi ev 42 ünvanında qeydə alınıb. 52 yaşlı Akşın Quliyev tanışı 47 yaşlı İlham Həşimova çoxsaylı bıçaq xəsarətləri yetirib. Baş verən mənzilin qarşısındayıq. Hadisə isə bu mənzildə qeydə alınıb. Öz həyat yoldaşının hərəkətlərindən şübhələnən kişi evə kamera yerləşdirir. Elə hər şey bundan sonra baş verir. Bu deyilənlər isə sadəcə iddialardır. Qonşuların dediyinə görə Akşın Quliyev həyat yoldaşı Sahilə Quliyevanın hərəkətlərindən şübhələnib və bundan sonra evə kamera yerləşdirib. Deyilənlərə görə o həyat yoldaşının İlhamla intim videosunu görüb və bundan sonra onu öldürmək qərarına gəlib. Akşın Quliyev 15 gün dənizdə işləyib, 15 gün evdə olub. O uzun müddət həyat yoldaşı ilə əlaqələrdə şübhəli bildiyi İlham Həşimovun həyat yoldaşı ilə intim videosundan sonra onu evinə dəvət edib və ona bıçaqla çoxsaylı xəsarət yetirib. Qatil dindirilmə zamanı arvadının ona İlhamla xəyanət etdiyinə görə öldürdüyünü deyib. Bu isə sadəcə ehtimallardır. Bunun həqiqət olub olmadığı isə istintaqın nəticəsində məlum olacaq. Qeyd edək ki, İlham Həşimovun meydinin müayinəsi zamanı onun sinə və qarın nahiyələrində yaralar aşkarlanıb. Bundan başqa qatil qurbanının boğazını kəsib. Onu da deyək ki, İlham Həşimov Akşın Quliyevin qapı bir qonşusu olub. İlham əvvəllər sözgədən ünvanda kirayədə yaşayıb. Hadisədən sonra Akşın Quliyev cinayət yerindən qaçıb və qətli törətdiyi bıçağı götürərək Binəqədi rayonuna başqa bir kişini qətlə yetirmək üçün gedib. O, həmin şəxsi də qısqançlıq zəminində öldürmək istəyib. Bütün bu təfərrüat Akşın Quliyevin saxlanılmasından sonra məlum olub. Aldığımız məlumata görə o qətildən sonra Binəqədi rayonu Qəmbərov küçəsinə gəlib. 61 yaşlı Füzuli Şirinovun evinə daxil olaraq ona hücum edib və bıçaqlayıb. Hadisə nəticəsində Füzuli Şirinov sinəsindən xəsarət alıb. Bundan başqa Akşın Quliyev Füzuli Şirinovun oğlu 20 yaşlı Elçin Şirinovu da yaralayıb. Hər iki yaralı kliniki tibbi mərkəzə yerləşdirilib. Füzuli Şirinovun vəziyyəti ağır qiymətləndirilir. Onda öyrəndi ki, Füzuli Şirinov Akşın Quliyevin yaxın qohumudur. Onlar arasında isə 20 ildən çoxdur ki, ədavət var. Ancaq prokurorluqdan bildirilib ki, saxlanılan şəxsin ifadəsi qadının xəyanət etməsi faktını təsdiqləmir. Bəzi məlumatlara görə həmin şəxsin psixoloji problemləri olub və bununla əlaqədar qadın uşaqlarını götürüb evdən gedib. Vəziyyət o həddə çatıb ki, kişi uşaqlarını da bıçaqla hədələyib, faktla bağlı cinayət işi başlanılıb. İş materialları araşdırılmaq üçün Bakı şəhər prokurorluğuna təhvil verilib. Onda deyim ki, Akşın Quliyevin 3 övladı, 2 oğlu, 1 qızı var. Ailənin böyük uşağı universitet tələbəsidir.